Xəbər verdiyimiz kimi, Qarabağdakı separatçı terrorçuların üzdən İraq xeyriyyəti lideri Ruben Vardanyan dekabrın 16-sında Xankəndinə qaz verilişinin bərpasından güya ruhlanaraq, ertəsi gün 17 dekabr saat 15:00-a kütləvi miting təyin etmiş və Qarabağdakı bütün hayqları bu təxribatçı tədbirə dəvət etmişdi. Lakin elə 16-sı axşamından Putinin milyarder desantının Xankəndindəki kütləvi mitingi təxirə saldığı bəlli oldu. Sonradan vəd etdiyi kimi Ağdərə, Xocavənd və Əsgərandakı hayqlarla görüşü keçirsə də Vardanyan hələ ki 5 gün ərzində çağırdığı mitingi keçirə bilməyib. Bəs buna səbəb nə oldu? Moderator az xəbər verir ki, Ermənistanın Hraparak nəşri də bu suala cavab tapmağa çalışıb. Erməni nəşri hesab edir ki, Putin və digərlərinin çirkli pullarını yumaq işində mahir olan biznesmen Vardanyan siyasi vəzifədə olduğu cəmi bir aydan çox müddətdə bir sıra yanlışlıq və tələskənliklərə yol verib. Qəzet yazır ki, o həmçinin dekabrın 17-sində Xankəndinin dirçəliş meydanından sonradan təxirə salmalı olduğu miting çağırmağa da tələsib. Qarabağdakı mənbələrimiz deyirlər ki, Vardanyan miting ilə bağlı tək başına qərar verib, sonra ona yanacaq problemi olduğunu, insanların ehtiyat benzinindən mitingə gəlmək üçün istifadə etməyəcəyini və quş qoymaq xatirinə miting keçirməyin mənası olmadığını deyiblər. Ona görə də Vardanyan bildirib ki, bizim bu mitingi 90-cı illərin əvvəllərində olduğu kimi göstərməklə bağlı problemimiz var. Hakimiyyətlə xalq arasında səmimi ünsiyyət olmalıdır. Ona görə də uzun-uzadı müzakirələrdən sonra qərara gəldik ki, sabah 17 dekabr Mardakert, yəni Tərtər rayonunun Ağdərə şəhərinə gedək. Saat 3-də orada iclas keçirək, insanlarla ünsiyyətdə olaq. Səhərsi gün Xocavənddə, o biri gün Əsgərana gedək və yalnız bundan sonra Xankəndində mitingin necə təşkil olunacağı bəlli olacaq. Ola bilər ki, ruslar da mitingin əlinədirlər, ona görə də Vardanyan rayonları gəzməyə, taktikasını izah etməyə, insanlarla ünsiyyət qurmağa başlayıb deyə Erməni qəzet sonda yazır. Xatırladaq ki, moderator az Xankəndindəki söz gedən mitingin təxirə salınmasını belə şərh etmişdi. Göründüyü kimi Vardanyan birbaşa olmasa da, dolayısıyla etiraf edir ki, problem var. Xankəndində nəzərdə tutuqları mitingə yetərincə, yəni bu il oktyabrın 30-da hayk ünsürü toplaya bilmir. Ən əsas səbəb isə aydındır, Laçın yolu bağlıdır və oktyabrda olduğu kimi bu dəfəki mitingə Ermənistandan erməniləri gətirmək olmur. İkinci səbəb isə yəqin ki, Qarabağda olan qohayqların Vardanyana inamlarını itirməsidir. Bu səbəblərdən də o qapı-qapı gəzib, pul paylayıb, mitingə məxluq toplamağa qərar verib. Bununla həm də sübut olunur ki, Qarabağda Rusiya və erməni mənbələrinin bildirdiyi kimi nəinki 120 min, heç 20 min də hayq yoxdur. Ruben Vardanyan Rusiya vətəndaşlığından çıxarılıb. Axaraz xəbər verir ki, bu barədə Rusiya prezidenti Vladimir Putin fərman imzalayıb.